Ben Nohruz ve Behruz Vahidoğlu. Hele belki bizi vakzal istikametinden çıkırdım. Hiçbir işare, yol işaresi de yok idi. Geldim gibi bazı yollar var. Ben de geldim burada bazı yollara. İri çeyler koyuplar yolun içine. Bazı yollar. Gelip girmiş hemen yol dersine de değil. Hem yol dersi de değil ki biz değil değil. Hiçbir yol televizyonu adı da yoktu. Ben kim? Ne vakit oldu bu? Dünenler gece. Ümumiyyətlə bir bariyo, daşın burada nə yeri var? Bir dənə daşı qoyulmağa. Bir dənə daş qoyulmamışdı, ofşu qoyulmuşdu. Daş ofşu idi, sonra səhər-səhər gəlib yığışdırıblar öbürsüləri. Mən yol dərsinə də şikayət elədim. Yol dərsi də dedi ki, mən geliyə bilmərəm. Biz deyidə gəlir, orada yol şey var. Znaqı var. Amma ki znaqı yoxdur. Çəkmişəm, amma çəkilişi də var, çəkmişəm. Bu yol açıq idi axşam. Ha. Yol açıq idi axşam. Burada paneller var idi. Önce panelleri yığışdırıblar. Düyümlər gəliblər. Gələ panelleri yığışdırıblar. Bunu götürməyə qoymayıblar. Baba da cəmaat heç bir işarə olmadığına görə adam düz yolu ilə gəlib. Bax bu vağzaldan, bu Xaçmaz vağzalıdır. Xaçmaz vağzalından gəlib görmədiyinə görə girib daşa dayanıb qalıb. Azəri yoldakı Allah saxlamışlar. Düşüb yollarda gəzirlər. Hani bax. Yalandan gəzirlər o tərəfə, bu tərəfə. Elə deyirlər, bir iş bir dənə znak qoymurlar ki, cəmaət bir işini düz dəqiq tuta bilsin. Qaranlıqdır, gecədir. Saat neçədə olub bu? Saat hardasa birin yarısı. Utanmırlar. Sonra söz deyəndə acıqlığa gəlir. Bura baxın, bu da Xaçmazın küçəsinə bax. Yol qağajlanır. Bu deyiblar, qalıb yerdə. İndi bir gəlib, maşın gəlib girəcək buna, günahkar yenə də şoferdir. Yiyəsizdir də. Yiyəsi olan yerdə abıçın bəli olmur. Adətən. Bura bax. Yaxşı, bu Azər yolun indi bu sərlənkarlığına görə cəmaatın maşını dağılıb, bütün motoru zadı partlayıb, bax. Nə var, nə var, bir dəli, bir işini tam görməyib, ona görə bütün millət əziyyət çəkməyib. Budur da bunlar. Xaçmazın düz mərkəzidir bura. Ziya Məmmədovun şadlığı evi, yarımçıq qalan, onun yanında. Vağzala düşən yoldur. Heydər Əliyev. Estağfurullah, Nəriman Nərimanov küçəsi. İndi mən necə, mən kimə müraciət eləyə bilərəm, mən bu maşını düzəltdirəm, mənim imkanım yoxdur maşını düzəltdirməyə. Heç kimdə ki, baxmıyor. Tamam, olsun. Yeridir, bana çəkilir. Xaş eləm, buna bir baxacaq. Ara şikayət eləyirəm, yol idarəsində də şikayət eləmişəm, baxmırlar. Deyir ki, biz deyil deyil. Heç bir işarə də yoxdur. Znak qoymalıdırlar, znak yoxdur. Bu neçənci maşındır ki, burada girir. Xaç elindən bir tədbirin görür. Dəlixanat da yiyəsi yoxdur axı. Bax, bura baxın, cəmaat gəlir, gedir. Bax, yol qağacanın baba yanından. Abreska deyib töküblər yolun içinə çıxıb geriblər. Baxın, bu da cəmaatın günü güzaranı. İki dənə işarə qoyanda canları çıxır. Baba yol doldu, yolun içərisi doludur ağaclarla. Fikir verin, bütün ağacları abresk edib töküblər yolun içinə. Vağzaldan gələn adam gecə vaxtı. Buranı görmədən gəlib girirlər ora. Bardeyir olaraq.